2021-ci il noyabrın 29-u saat 20-də 3 saylı şəhər klinik xəstəxanasında 59 yaşlı Məhəmməd Əliyevin ölməsi barədə Sabunçu rayon polis idarəsinin 15-ci polis bölməsinə məlumat daxil olub. Məhkəmə tibbi ekspertizasının rəyinə görə onun ölümünə aldığı xəsarətlər nəticəsində beyinə qansızma səbəb olub. Noyabrın 30-unda faktla bağlı 57 yaşlı Bakı şəhər sakini Rəhman Əzimov saxlanılıb. Hadisə ilə bağlı Sabunçu rayon prokurorluğunda cinayət məcəlləsinin qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. İstintaqla müəyyən edilib ki, noyabrın 27-si saat 23 radələrində Rəhman Əzimov Zabratda 118 saylı avtobusun axırıncı dayanacağının yaxınlığındakı kafedə Rövşən Nəzərəliyevlə yeyib içərkən tanışı Məhəmməd Əliyev içəri daxil olub. Kinayəli şəkildə Rövşənə Rəhmanla bir masada oturduğuna görə iradını bildirib. Bu sözdən hiddətlənən Rəhman Məhəmmədi öldürmək qərarına gəlib. Ancaq həmin vaxt kafedə insanların çox olmasını nəzərə alaraq əlverişli məqam gözləyib. Bir müddət sonra Zabrat qəsəbəsi yeni yaşayış massivində fəaliyyət göstərən marketin qarşısında o kafedən çıxan Məhəmmədə yaxınlaşaraq işlətdiyi ifadəyə görə narazılığını bildirib. Aralarında yaranan mübahisə zamanı Rəhman Məhəmmədin üzünə yumruqla zərbə vurub. Arxası üstə yerə yıxılan Məhəmmədin qarın nahiyəsinə də təpiklə 2 dəfə zərbə endirib. Rövşən Nəzərəliyev müdaxilə edib, Məhəmmədi yerdən qaldırarkən isə Rəhman yenidən yaxınlaşıb təpiklə onun başına ağır xəsarətlər yetirib. Hadisə yerində olan şəxslər zərər çəkmişi 3 saylı şəhər klinik xəstəxanasına çatdırıblar. Müvafiq tibbi yardım göstərilməsinə baxmayaraq Məhəmməd Əliyev noyabrın 29-unda xəstəxanada ölüb. İş üzrə dindirilən Rəhman Əzimov bildirib ki, Məhəmmədin həmin zərbələrin təsirindən öləcəyinə inanmayıb. Onun bir neçə dəqiqədən sonra ayılacağını düşünüb və həmin ərazini tərk edərək evə gedib. Rəhman onu da qeyd edib ki, həmin vaxt içkili olmasaydı bu hadisə baş verməzdi. Məhkəmə iclasında ittiham üzrə özünü qismən təqsirli bilərək ona yüngül cəza təyin edilməsini xahiş edib. Məhəmməd Əliyevin oğlu isə Əzimova ağır cəza verilməsini istəyib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Rəhman Əzimov 9 il 6 ay müddətinə azadlıqdan məhrum olunub.